Azərbaycan, hər bir Azərbaycanlının qürur mənbəyi, Türk dünyasının bir parçası, İslami dəyərlərin etiqad güşəsi, hansı ölkədə yaşamağımıza baxmayaraq bizə əziz olan vətən torpağı, bu torpaq əsrlər boyu dahilər, insansevər, qonaqpərvər və vətənpərvər övladları yetişdirib. Ailədə böyüyüb boya başa çatan xeyirsevər vətən övladlarının yetişməsinin məsuliyyəti valideynlərin üzərinə düşür. Ata, ana övladını hansı ruhda yetişdirib cəmiyyətə təqdim edərsə, övlad o ruhda cəmiyyətdə təmsil olunar. Bugün dəyərli izləyicilərimizə o ailədən, o valideynlərdən danışarıq ki, yetişdirdikləri övlad Azərbaycandan kənarda yaşasa da, qədəm qoyduğu hər ölkədə Azərbaycanı təmsil edir. Bəhs etdiyimiz ailə xeyirsevərliyi və vətənpərvərliyi ilə seçilən Türkiyə Respublikasında yaşayan iş adamı Mübariz Mənsimovun valideynləri Zümrüd ana və Qurban atanın ailəsidir. Xeyirli övlad hər bir valideynin baş ucalığı, xalqın şərəfi, qüruru, fəxridir. Vətəninə və millətinə layiq övlad böyüdən valideynlər millətin baş tacı və örnəkləridir. Tarixən vətənpərvər və xeyirxah şəxsiyyətlər haqqında filmlər çəkilib, mahnılar bəstələnib. Vətənpərvər və xeyirsevər iş adamı Mübariz Mənsimovun valideynləri Zümrüd ana və Qurban ata haqqında da Etiraf adlı klip çəkildi. Sözləri Şərafəddin İlkinə, aranjimanı Fərahim Sadıqa məxsus olan klipin rejissoru Babək Horfard, bəstəkarı Sevinç Tofiq qızıdır. Qeyd edək ki, bəstələnən musiqini Xocalı fəryadını yaşamış vətənpərvər Səbuhi Həsənovdur. Xatırladaq ki, klip artıq Türkiyənin bir neçə kanallarında yayımlanıb. Ümid TV Azərbaycan kanalı olaraq Etiraf adlı klipi təqdim edirik. Qəlbi geniş, üzü nurlu, Qurban ata, Zümrüd ana, evladları dağ qürurlu, Qurban ata, Zümrüd ana, neçə doğma yadınızda, isiniblər odunuzda, müqəddəsdir adınızda, Qurban ata, Zümrüd ana. Alovlansın çırağınız, baş görməsin ayağınız, Tanrı olsun dayağınız, Qurban ata, Zümrüd ana. Xoşa vura ürəksiniz, xoş arzu xoş diləksiniz, göydən inə mələksiniz, Qurban ata, Zümrüd ana. Su tək safsız təmizsiniz, qəlbi geniş dənizsiniz, necə doğma əzizsiniz, Qurban ata, Zümrüd ana. Alovlansın
dünyada elə bir şey, elə bir məhfum varmı ki, siz bütün bunlardan o varlığa görə imtina edəsiniz? Vətənim. Düşünmədən vətənim, anam, atam. Hər şey qurban verirəm onların sağlığına görə. Oh,